Yunanistan paytaxtı Afinanın şimalında güclü meşə yanğını tüğyan edir. Təbii fəlakətlə əlaqədar bir neçə yaşayış məntəqəsi boşaldılıb. Yüzlərlə yerli sakin yanğın söndürən maşını və polisin müşayiəti ilə təhlükəsiz yerə aparılıb. Onlarla ev yanaraq külə dönüb. Bəzi sakinlər alovun yaxınlaşmasına baxmayaraq evlərini tərk etmirlər. Mülklərini xilas etməyə çalışırlar. Tüstüdən zəhərlənənlər xəstəxanaya yerləşdirilib. Fəlakət zonasında alovun hündürlüyü 25 metri ötüb, alovla mübarizəyə 30-a yaxın təyyarə və helikopter, həmçinin yüzlərlə yanğın söndürən və könüllü cəlb olunub.